kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Neftçala rayonunda 9 il əvvəl törədilərək bağlı qalmış cinayetin açılması təmin edilib. Baş prokurorluğun mətbuat xidmətindən Yeni Sabaha daxil olan xəbərdə bildirilir ki, 09.02.2013-cü il tarixdə Neftçala rayon sakini Mənəfov Mayıs Nazim oğlunun Neftçala şəhəri Sabir küçəsində yerləşən qəbirstanlığın yanındakı kolluq ərazidə çürümüş vəziyyətdə meyitinin aşkar edilməsi faktı ilə bağlı Baş prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Lakin cinayəti törətmiş şəxsin müəyyən edilməsi mümkün olmayıb. İstintaqla müəyyən edilib ki, zərər çəkmişin arvadı Dilşad Mənəfov 27 dekabr 2012-ci il tarixdə birgə yaşadıkları evdə olarkən saat 21 radələrində əri Mayıs Mənəfov ilə aralarında qısqancılıq zəminində yaranmış mübahisə zamanı sonuncunu öldürmə qərarına gələrək sərxoş vəziyyətindən istifadə edib mətbəx bıçağı ilə onun kürək nahiyəsinə zərbə vuraraq qəsdən öldürüb. Daha sonra törətdiyi cinayəti gizlətmək məqsədi ilə qardaşlarının köməkliyi ilə 28 dekabr 2012-ci il tarixi keçən gecə qonşuların yatmasından və ətrafda heç kimin olmamasından istifadə edib meyti avtomobillə daşıyaraq qəbirstanlığın yanındakı kolluq əraziyə atıblar. 12.07.2021-ci il tarixdə Dilşad Mənəfova Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb olunmaqla barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə istintaq yekunlaşdırılaraq baxılması üçün aidiyyəti üzrə Lənkəran Ağır Cinayətlər Məhkəməsinə göndərilib.